Beynəlxalq Tədqiqatlar İnstitutunun Avro-Atlantika Təhlükəsizlik Mərkəzinin aparıcı elçisi Sergey Makedonov Ermənistanın güc faktoru proqramında deyib ki, münaqişə Qarabağ deyil, Ermənistan-Azərbaycan münaqişəsidir. Dağlıq Qarabağ isə bu münaqişənin özəyini təşkil edirdi. Bununla belə Azərbaycanın qərb rayonları ilə Naxçıvan arasında eksklavlar və əlaqələr, dəhliz məntiqi, sərhədin demarkasiyası və delimitasiyası problemləri hələ də qalmaqdadır. Bu, o deməkdirmi ki, müharibə qaçılmazdır. Mən deməzdim ki, belə bir ehtimal 100%-dir. Amma münaqişə həll olunmayana qədər hamının razılaşdığı müəyyən bir fiqur tapılmayana dək bu sual açıq qalır. Təbii ki, belə bir ehtimal var deyə Makedonov sözlərini əlavə edib. Azərbaycanda növbədən kənar prezident seçkilərinin keçirilməsi ilə bağlı qərara gəlincə, ekspertin fikrincə İlham Əliyev özünün torpaq toplayan imicini təbliğ etməyə çalışır. Bu, əlavə legitimlik qazandı. Belə çıxır ki, o, indiyə dək Qarabağsız Azərbaycanın prezidenti olub. İndi isə Qarabağlı Azərbaycanın prezidenti olmağa çalışır. Fərq var. Və o, bu imicini bərqərar edib torpaqları toplayan adam kimi yenidən seçilmək istəyir. Bu, yalnız daxili siyasət üçündürmü? Xeyr, bu təkcə daxili siyasət üçün deyil. Xarici amillər də daxil olmaqla bir çox amillər ona 2023-cü ildə etdiklərini etməyə imkan verən şəkildə inkişaf etdi. Bunsuz üçüncü ən qısa Qarabağ müharibəsi qeyri-mümkün olardı. Makedonova görə həm Moskva, həm də Qərb Ermənistan ilə Azərbaycan arasında sülh müqaviləsinin bağlanmasında maraqlıdır. Lakin sual ondan ibarətdir ki, dinc tənzimləmədən kim faydalanacaq? Nəqliyyat kommunikasiyaların blokdan çıxarılması da proseslə yanaşı gedir. Müharibəyə hazırlaşırsınızsa, nəqliyyat kommunikasiyalarını blokdan çıxarma mümkün deyil. Əgər sülhə hazırlaşırsansa, onda blokdan çıxarma mümkündür. Ancaq bu da çətin bir sualdır. Kim, necə və hansı konfigurasiyalarda kommunikasiyaları açacaq və benefislər kim olacaq?